Bismillahirrahmanirrahim Veşşemsi ve duhâhâ. Bismillahirrahmanirrahim. Adem aleyhisselamın vefatından sonra İblis ve Gabil yer küresinde el bir oldular. İblis ve Gabil, Adem aleyhisselamın ölümüne şad oldular. Yer üzerinde insanların öldürülmesinin sebebi oradan başladı. Çalıp oynamağa ve şenlenmeye başladılar. Bu da günah ve ikiyüzlülüğün yuvasıdır. Bu barede Kur'an'da ayet var. Allah Teala buyurup, bütlerin murdarlığından uzak durun ve batıl sözlerden çekinin. Bu ayede batıldan məqsəd mahnı oxumaqdır. Allah həqiqətən musiqi üçün cəhənnəm ateşini vədə verib. Onu evinizə daxil etməyin və övladlarınıza öyrətməyin. İnsanlardan bəzisini haqq yoldan azdırmaq üçün boş, mənasız sözü satın alır və onu ələ salaraq özlərini məsxirə edirlər. Onlar üçün təhqir edici bir əzab var. Allahdan qorxun ki, sizə rəhm eləsin. Mənim bir sualım var, ey ağam. Buyur, qardaşım. Sənə fəda olum. Mən müşriklərin ölkəsinə tez-tez gedib gəlirəm. Bəziləri mənə deyir ki, sən də onlar kimi olacaqsan. Əgər mən bunu tərk eləsəm, neyniyim? Axı mənim ruzum səfərdən çıxır. Ey Həmmad, küfr ölkəsində olanda bizim işi yada salıb onları bizə tərəf dəvət etməyə imkanın olur. Bəli, ey ağam, dəvət eləyirəm. Bəs İslam şəhərlərində olanda sənin üçün heç bir qorxu və maniye olmadan bizim işimizi yada salıb bizə tərəf dəvət eləyə bilirsən? Yox, and olsun Allaha eləyə bilmirəm. Əgər bu vəziyyətdə ölsən, tək bir ümmət kimi məşhur olsan, səni bu işdə kim məzəmmət eləyə bilər? Üzr istəyirəm, qardaşım. Gərək biləsən ki, cəsuslar bizim ağamız Əba Əbdullahın evini izləyirlər. Ona görə də bizim ağamız əmr eləyir ki, bu günlərdə heç kəsi qarşılamayaq. Sonra o şəxsə əziyyət verə bilərlər.